Azərqaz Təhsilat Birliyində işə qəbul olmaq istəyən hər bir namizəd birinci növbədə SOKARA saytının kariyera bölməsində işə qəbul hissəsində qeydiyyatdan keçməlidir. Şəxsi kabinet yaratdıqdan, qeydiyyatdan keçdikdən sonra namizədlərdən tələb olunan növbəti addım vakansiyaların həmin hissədə yerləşdirilən vakansiyaların siyasını diqqətlə izləməsi və özünə uyğun olan vakansiyalara müraciət etməsidir. Namizədlərin müsabiqə prosesində uğur qazanmasına dəstək olmaq məqsədi ilə şirkət tərəfindən SOKARA saytının testləşdirmə bölməsində vakansiyaya çıxarılan, elana çıxarılan vəzifə və peşələr üzrə suallar da yerləşdirilmişdir. Namizədlər asanlıqla hər bir işə qəbul olmaq istəyən namizəd saytın həmin bölməsinə müraciət edərək müraciət etdiyi vakansiya üzrə yerləşdirilmiş sualları endirib hazırlaşa bilər və müsabiqə prosesinin müvəffəqiyyətlə keçməsini təmin edə bilər. 3000 dənə qovluq dəyişmiş şəxsə, onları necə təhdid alacaqsınız? Onlar struktur, xronoloji struktur kimi məzmun baxımından qruplaşdırılır. Məsələn, struktur, xronoloji cəhətdən qruplaşdırılması o deməkdir ki, ardıcılıqla, tarixi ardıcılıqla onlar yerləşdirilməlidir, yaxud struktur bölmələrinə uyğun yerləşdirilməlidir. Məsələn, kadrlardan gələn sənədlər, yaxud da ki, şəxsi işin fəaliyyəti ilə bağlı olan sənədlər daxil edildikdə onlar üçün ayrıca fondlar var, fondlar da yerləşdirilmək lazım olur. Müsahibə necə keçdi? Çox gözəl. Aktiv vəzifəsi üzrə müsahibədə iştirak elədim. Gözləntiniz nədir? İnşallah ki, yaxşı olar. Nəticənin yaxşı gələr. Müsahibənin ümumiyyətlə gedişatında şəffaflıq olunurdu? Bəli, sözsüz.